İstanbul'un Atatürk Havalimanı'nda törədilən terör aktı nəticəsində həlak olan insanların xatirəsi Türkiye Cumhuriyeti'nin Gəncədəki Başkonsulluğunda anılıb. Şəhər rəhbərliyi, ziyalılar ve müxtəlif qurumların əməkdaşlarının iştirak etdiyi mərasimdə terör qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Türkiye'nin Gəncədəki vitse konsulu Efendi Demir bildirib ki, terror aktı nəticəsində 41 nəfər həlak olub, 239 nəfər yaralanıb. Bu ağır günlərdə Azərbaycan xalqının dəstəyi bizdə qürur hissi doğurdu. Ölkənin hər yerində olduğu kimi, Gəncəli qardaşlarımız da yanımızdadırlar, kədərimizə şərikdirlər. Mərasimdə terror aktı pislənib, terrorla mübarizədə Azərbaycanın hər zaman Türkiyə xalqının və dövlətinin yanında olduğu vurgulanıb. Mərasim iştirakçıları təziyyə dəftərinə başsağlığı diləklərini yazıblar. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.